Xəzər dənizində bir nəfər batıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə iyulun 27-sində Bakı şəhəri, Xəzər rayonu, Şüvəlan qəsəbəsində dənizdə batan bir nəfərin axtarışları başa çatıb. Batan şəxsin meydi kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq çıxarılıb və adiyyatı üzrə təhvil verilib.